Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli körülmeler. İstiklal gündelik haberlerini görüşünlerine karşı alımız. Ben Abdullah Yalqın. Programımızda vatanımız Şarkı Türkistan ve Dünya Kün Tertifedeki en muhim haberlerini huzuruna sunumuz. Kınamsızlı kıtınlar ekranımızı bulsun. Xitay Beycan'da yığın oralaştırıp halkara cemiyetinin közünü boyaşkı uğrundi. Xitay Şarkı Türkistan'da icra kılıvatkan irki kırgıncılık cinayetini yuşuruş üçün sahtı meydan yasap, çet el ziyaretçilerini teklif kılışını köpeydi vatkan bulup, aldınkı hepti yana Beycan'da yığın deşkillep Şarkı Türkistan meselesi de halkara cemiyetinin közünü boyaşkı uğrundi. Xitay Teşviqat Organı Xalq Dorunun xəbər qilishçe Beycandaki atalmış Şinjan Sarayının muqam zalıda atalmış Şinjanga alaqadar pikir almaştırış yığını ötküzülgən bulup, yığınğa 49 dövlətinin Xitayda turuşluq 21 baş elçisi ve 50 neçi diplomati qatnaşqan. Yığınğa Xitay əməldarlarından atalmış Uyğur Abnum Rayonluq Partiya Komitetinin muavin sekretari, atalmış Uyğur Abnum Rayonluq Raisi Qorcaq əməldar Erkin Tunyas, Xitay Taşqı İşlər Ministerliğinin muavin ministeri Çin Şaudun qatarlıqlar qatnaşqan. Yığında Qorcaq əməldar Erkin Tunyas söz qılıp, Şarkı Türkistan'nın növətdiki əhvalını burmalab tonuşturup, Şinjan tərəqqi qılıp, xalq durmuşu sicil yaxşılandı. Hər qaysi millətlərinin türlük hüquq mənbəəti kapalətləndirildi. Millətlər ittifaqlıqı üzlüksiz müstəhkəmləndi, köp xil dillər inaq tərəqqi qılmaqda dəb bildirilgan. Xitay xəbərlərdə qeyd qılınışca, yığında Xitayda duruşluq bəzi dövlətlərinin əlçixana əməldarları söz qılğan. Bunun içində Cənubi Afrikanın Xitayda duruşluq baş əlçisi Siya Bonga Sivili söz qılğan bulub, o Xitayının yalğan təşviqatığı masalda 2023-cü ilə Şərqi Türkistanda ziyarəti boldum. O yerdəki xalqın dini itiqad ərkirlikidən toluq bəhrəman bulub, köp xillik içində inaq ötkənlikini gördüm deyə bildirilğan. Ondan başqa Türkiyə, Qazaqstan, İran, Pakistan qatarlıq dövlətlərinin Xitayda duruşluq baş əlçilərimə ayrım-ayrım söz qılıb, Xitayının təşviqatlarına mas gedidigan bayanlarını oturğa qoyğan. Xitay işğaliyyət tarixidən başlayıb Şərqi Türkistan xalqını hər xil bahanələr bilan bastırıb gələn olub, yığınqı illərdən buyan atalmış Cunha milleti ortaq gövdəsi ingini müstəhkəmləş, Cunha mədəniyyətini uzuqlandırış, dövlət ortaq dilini umumlaşdırış, terrorluqqa milli bölgünçülükə zərbə veriş, İslam dinini xitaycılaşdırış, Qurani Kerimni sosializmə uyğunlaşdırıb şərhiləş degan nomlar astıda Şərqi Türkistan xalqının itiqadını, mədəniyyətini, til yazığını, ənənələrini üzül-kesil yoqutuş üçün hərəkət qılmaqda. Bu jarayonda hər xil hökumətlər bilan millionlıqan Uyğur və başqa türki xalqlarını cəza lageri və türmələrə qamab irqi qırğınçılıq yürgüzüb gəldi. Bunun bilan birgə zor xərajat ajratıb yalğan təşviqatlar arqalıq cinayətlərini yoşuruşqa urunmaqda. Amerika Filippinğa başqurulduğan bomba sistemisi orunlaşdırdı. Amerika Filippinga quruqluqdan zərbə verədigan yeni tipdəki başqurulduğan bomba sistemisi Tayfunnu orunlaşdırğan bolub, bunun Xitayını çəkləş məqsədə orunlaşdırılğanlığı ilgiri sürülməkdə. BBC-nin 19-cu aprel xəbər qılışça Amerika armiyası yığında quruqluqdan zərbə verədigan başqurulduğan bomba qoyub bir sistemisini Filippinin şimalığı orunlaşdırğan. Bu zərbə veriş sistemisi Tayfun deyə adıldığan bolub, məzkur otur məsafəlik quruqluqdan zərbə verədigan başqurulduğan bomba qoyub bir sistemisi növbəti davam qılıbatqan 2 həftəlik küçülük qalqan 24 birləşmə manevrğa qatnaşdırılmaqdıkən. Bu quruqluqnu asas qılğan yeni tipdəki başqurulduğan bomba sistemisinin tunca qatın 1-ci aral zəncirdə oturğa çıxışı bolub, başqurulduğan bombanın məsafəsi 2000 kilometrdən aşıdıkən. Xitayının şərqi janubi dəniz boyu rayonları və Səzgür rayonlar bolğan janubi dəniz və Tayvan boğazı rayonuna zərbə birələydikən. Mütəxəssislər bu sistemini Xitayğa ağahlandırış buluş bilan birgə Amerikanın Hind-Tinç okean rayonundakı hərbi müdafiə iqtidarı haqqında berilgan siqnali deb qarğan. Amerikanın bu hərəkətiga qarata Xitayımı dərhal yuqur dərəcəlik qaytırma hücum siqnalını elan qılıb, Kuba hərbi rəhbərləri bilan Beycanda hərbi söhbət ötküzgənligini elan qılğan. Bu halat Amerika, Filippin, Xitay otursidiki üç burjak münasibətinin kəskinləşkənliginin namayəndisi ikən. Tədqiqatçılar Tayfun Qural sistemisinin otur məsafəlik başqurulduğan bomba şərtnaməsi dəvrədiki uruş iqtidarı ikənligini, iğir tiplik tuş ayruplanı arqılıq tuşqı buludğanlıqını, həmdə qısqı vaqt içədə cəng rayonlarqı orunlaşdırğılı buludğanlıqını bildirgən.
NASA Xitoyning olam bo'shlig'i harbiy planini yoshirin davomlashtirayotganligini oshkor qildi. Amerika olam qatnashi idorasining boshlig'i Xitoyning puxraviy planlamada olam bo'shlig'i harbiy planini yoshirin davomlashtirayotganligini oshkor qildi. Fransiya xalqaro radiosining xabar qilishicha Amerika olam qatnashi idorasi NASA'ning boshlig'i Bill Nelson 17 aprel avom palatasi moliya komitetida olam qatnashi idorasining 2025 yillik hamjoti haqida so'z qilib, Xitoyning yaqinqi yillardan buyon olam bo'shlig'ida qo'lga keltirgan g'oyat zo'r taraqqiyotidan andisha qilayotganligini bildirgan. Nelson Xitoyning olam bo'shlig'i iqtidorini davomli kuchaytirganligini va olam bo'shlig'i harbiy planini puxraviy plan nomida niqoblash orqali ijro qilganligini ayiblagan. U navbatda Amerika bilan Xitoyning bu sohada raqobatlashayotganligini Amerika cho'qim Xitoydan burun muvaffaqiyatlik holda oyg'a o'rilishi kerakligini, chunki u Xitoy birinchi bo'lib oy shariga o'rilishgan taqdirda oyni o'zining zimini deb e'lon qilishidan ansiraydiganligini ta'kidlagan. Nelson yana Xitoy bu sohaga nurg'un xarajat ajratdi. Shunga Amerika cho'qim hushyorlikni saqlashi kerak degan. Ma'lum bo'lishicha, Amerika Artemis 3 vazifasi orqali 2026 yili olam uchuvchilarini oy shariga avatishni planlagan. Xitoy bo'lsa 2030 yildan burun insonlarni oyga avatishni planlagan. Erdo'g'on Istanbulda Hamas rahbari bilan ko'rishdi. Turkiya prezidenti Recep Tayyip Erdoğan Palestin İslami qarşılıq görüştüş hərəkəti Hamasının siyasi bürosu rəhbəri İsmail Həniyə ilə İstanbul Dolmabahçədəki işxanasında görüşüb yepiq uçuruş ötküzdü. Erdoğan'ın İsmail Həniyəni qəbul qılışı İsrailiyəni qatdıq bir aram qılğan bolub, İsrailiyə Taşqı İşlər Ministri Katiz X hesabıda Erdoğan Həniyə görüşüşüdən bir rəsim həm bəhərləb, Hamasını qətliam yürgüzüş bilən əyiblədi və Erdoğan'a onun bilən görüşkəllikindən nümus qılışın kerək, dedi. Katiz'nin əxlaqsız uçuruğu qarşı Türkiyə Taşqı İşlər Ministerliği bayanatçısı öncü cavab qaydırıb, nümus qilishi kerak bo'lgan ko'pincisi ayollar va bolalardan bo'lgan 35 mingga yaqin falastinlikni o'ldirgan isroiliyalik amaldorlardir dedi. İsmail Haniya 20 aprel Istanbulda prezident Erdoğan tarafından qabul qilingan uchrashuvdan keyin bayonot e'lon qilgan. Haniya Erdoğan'ın Palestin meselesi to'g'risidagi bayonoti Palestinni o'zlarining da'vosi deb qaraydigan va G'azzadagi zulmga qarshi turgan barliq Turkiya xalqining vijdonini aks ettirib berdi degan. Haniya Erdoğan'ın Palestin davasına qilgan yordamlarini madhiylab, Prezident Erdoğan'ın shundaqla Adalet ve Taraqqiyat Partiyasining parlament grupi yig'inida e'lon qilgan bayonoti Hamasni Turkiyaning Quvai Milliya tashkiloti, ya'ni Turkiyaning Ozodlik harakati tashkilotiga o'xshatgan aniqlamasi shubhisizki bizga nisbatan va Palestin xalqiga nisbatan iftixorlanish manbasidir. Turkiyaning rayondagi o'rni, rayon va xalqaroliq siyosati Palestin da'vosiga va G'azzaga qaratgan pozitsiyasini yaqindan kuzatmoqdamiz. Turkiya xalqining G'azzadagi qo'rshovni bekor qilish uchun Moviy Marmara paroxotida qandoq shahid qilinganligi va qandoq qurbonliklarni berganligi hozirmo esimizda degan. Haniya Erdoğan bilan o'tkazgan uchrashuvda Isroiliyaga qaratgan savdo cheklamasining muzokara qilinganligini eskartib, buning muhim bir qadam ekanligini ta'kidlagan. Ismoil Haniya G'azzani boshqarishga munosabatlik ba'zi tanlashlarning o'tirg'i qo'yilganligini, ammo buning muvaffaqiyatli bo'lishi mumkin emasligini tilga olib, G'azza falastinliklar tomonidan boshqarildi. Hamas G'azzani boshqarishda birdan-bir so'z qilguvchi bo'lishda ching turmaydi, ammo biz o'rtaqlik asosida birlashma hukumat qura olamiz. Va G'azzaning boshqarilishi to'g'risida kelisha olamiz. Bular milliy masalalardir. G'azzada g'arbiy qirg'oqda yoki har ikkisida na ishg'olchilarning na boshqalarning vaziyatni tengishiguchi bo'lishiga yo'l qo'ymaymiz degan. İsmail Haniya Isroilning Rafahga qaratgan tahdidi haqida to'xtalgandan sirt, Hamasning muzokaralarda elastiklikni namoyon qilganligini, Isroilning bo'lsa murassasiz pozitsiyada bo'lganligini eskartib, muzokaralarning uzilib qolishining va mag'lub bo'lishining javobgarligining Isroilning murassasiz pozitsiyasida ekanligini ta'kidlagan. Amerika Tayvan, Ukraina va Isroiliya uchun 95 milliard dollarlik yordam tasdiqladi.
Amerika Avam Palatası'da ötküzülgen bilet taşlaşta Ukrayna, İsrailiye ve Tayvan'a 95 milyar dolarlık yardım teklifi kabul kılındı. Cumhuriyetçiler Partisi köpsallıkını ilgileydiğen Avam Palatası, Ukrayna hükümetinin Rusya'ya karşı uruşta baylık zapsı erip gitişi aldığı durgan bir peyde 6 aylık siyasi katmanlıkı hatimi berip, İsrailiye ve Tayvan'a kılındığen yardımlarını koşkanda cemi 95 milyar dolarlık yardım biriş kanun lahisini tasdikledi. Avam Palatası'nın Cumhuriyetçi başlığı Mike Johnson demokratçılar bilen birlikte hareket kılıp öz partisindeki karşı fikirlerini bastırdı ve bu kanun lahisi iki partiyanın tən kollaşı bilen 122 red avazı karşı 311 kollaş bileti bilen kabul kılındı. Amerika Prezidenti Joe Biden ve demokratçılar köpsallıkını ilgileydiğen Kengash Palatası'nın mı bu yardım planını seyşembe günü tasdiklaş ihtimallığı varlığı mülçerlenmekte. Avam Palatası makullığan 95 milyar dolarlık yardım planı Ukrayna'ya 61 milyar dolar yardım birleştiğin başka yana İsrail'e 26 milyar dolar, Hindi-Tiniç Okyan rayonundaki Tayvan'ın bihaterliği üçün 8 milyar dolar yardım birleştiğini öz içine alıdıkken. İsrail'e acırtılgan 26 milyar dolarlık yardım planı içindeki 9 milyar dolarının Gazze Katarlık her kaysi uruş rayonlarına yollandığan insanperverlik yardım buyumlarına işildilişi planlanmakta. İsrailiye Başministeri Benjamin Netanyahu İctimai Alaqı Toru'da Amerika Avam Palatası'daki bilet taşlaşta İsrailiye 26 milyar dolarlık tarihi ehmiyetki iki yardım planının kabul kılınğanlıkına rahmet etti. Hürmetli görmelerimiz, şuna kılıp bugünkü haberlerimiz müşahede ahırlaştı. İnşallah etki programımız görüşkice. Aman bu kayıtlar. Selamun Aleyküm ve Rahmetullah.